İsa səbbət günü kənisələrin birində təlim verir. Orada bir arvad var ki, 18 ildən bəri naxoşluq əlinə düçar olmuşdu ki, bayisi bir ruh idi. Beli bükülmüşdü və əsla düzələ bilmirdi. İsa onu görən vaxt yanına çağırıb ona dedi: "Arvad, naxoşluğundan azad olubsan." Və əllərini onun üstünə qoydu. Arvad o anda dik durdu və tarıya şükür etməyə başladı. Bu vaxt kənisənin rəisi İsanın səbbət günündə şəfa verdiyi üçün qəzəblənib xalqa dedi: "İş görmək üçün 6 gün var, şəfa tapmaq üçün səbbət günündə yox, o günlərdə gəlin." Rəbb ona cavab verib dedi: "Ey riyakar adam, məgər sizlərdən heç kim səbbət günündə öz öküzünü və ya eşyəyini axordan açıb suvarmağa aparmır? 18 ildən bəri şeytan tərəfindən bağlanan bu arvad İbrahimin bir qızıdır. Aya səbbət günündə onu bu əsirlikdən azad etmək caiz deyil?" İsanın bu sözü onun ziddinə qalxan adamların hamısını utandırdı və bütün xalq onun gördüyü şövkətli işlərin hamısını sevinirdi.